Her vaxtınız xeyir olsun bütün izleyicilere salamlayıram. Size böyle bir 2015-ci ilin Land Rover Discovery Sport'un təqdim edirəm. Yani bu model avtomobil artık bizde neçənci dəfədir ki satışa çıxır. Maşallah olsun ki satılır. Yani maşını ətraflı yaxından göstərə bilərik. Zəhmət olmasa bir kamera ilə göstərir. İli 2015'dir ve rəsmi dealerdən alınıb 2018-ci ildə. Açarsız daxil olma işləyi vəziyyətdədir. Motor da korobkada hamısı tam sağlam vəziyyətdədir. Ve bir çox Amerikan kolu servisi. 164.000 orijinal yürüyüşü var. Yani çəkək ətraflı. Salonu gördünüz. Arxasıdır. Şişə damlı bir dənə yuxarını bir zəhmət olmasa göstərərdi. Ay, sağ ol. Maşın alan şəxs maşını birbaşa adına qeydiyyata salmalıdır. Maşın yəni belə deyim, aformit olunmalıdır. Motordur, korobkada hamısı tam sağlam vəziyyətdədir. Sonra bunun... Düşmədi nömrə. Neysə, nömrəsi çıxacaq. Məlum məsələdir. Canım sizə düşün. Sep başmağı da dəyişilib. Təkərləri əla vəziyyətdədir. Maşın qaraj şəraitində saxlanılıb. Gördüyünüz kimi ideal bir maşındır. Qiyməti də 27.000 manat və ofis haqqı. Bu avtomobili leasing və yaxud da kredit yolundan əldə eləmək olar. 24, 36 ay, 12 aylıq, yəni ilkin ödəniş təqribi 13.000, 14.000 ilkin ödəniş edib, yerdə qalanı leasing və daxili kredit yolundan əldə eləmək olar. Əlaqə nömrəsi 055-227-08-08. Avtomobili ofisimizdədir, ofisimiz 3-cü mikrorayon 19 saylı orta məktəbin yanı, Bakı şəhəri.